Nikol Paşinyan Qarabağda özünü baş terrorist kimi apardı. Bildirdi ki, buranın ağası bizik. O, beynəlxalq jurnalistlərin qarşısında bəyan etdi ki, tarix indiyədək Azərbaycan kimi qorxaq bir dövlət görməyib. Qorxaq bir dövlətin qarşısında niyə çəkilməliyik? Ermənilər belə bir qorxaq dövlətlə 25 ildir qonşu olmaqdan xoşbəxtdir və qonşumuza ən azı 100 il belə olmağı arzulayırıq, deyə Paşinyan bildirib. Bu haqda Faktoraza fikirlərini bölüşən tarixçi Dilavər Əzimli bildirib ki, o bu sözləri Rusiyanın ağzını yumandan sonra deməyə başladı. Vaxtilə bağırırdın ki, Ermənistan Avrasiya və Kollektiv Təhlükəsizlik İttifaqından çıxmalıdır. Qarabağ məsələsi ilə bağlı Azərbaycanla danışığa getmək lazımdır. İndi Rusiyanın xoşuna gəlmək üçün dərdən qabıqdan çıxır. Çünki bir neçə gündən sonra ağası Putinin qarşısına təzim edib dayanacaqdır. Bu dığaya demək lazımdır ki, 2 həftədən artıqdır ki, Rusiya telekanalları Ermənistanın üzərinə yeriyirlər. Bildirirlər ki, ermənilər qudurmasınlar. Onları dövləti də biz yaratdıq. Onlara biz adam etdik. Bu dığa Paşinyan yaxşı bilir ki, Ermənistanın Qafqazda bir dövlət kimi qalması Ermənistan rəhbərliyinin Qarabağdan imtina etməsi ilə bağlıdır. Rusiya öz hayındadır. Çöküşə doğru gedir. Onun çökməsi Ermənistanın da yox olmasıdır.